Kanala abone olmağı və bildirişlər açmağı unutma. Salam dostlar, bugün kutuyu açılışı yapıyoruz. Açılışı yapıyoruz. Yedi. Dur, böyle cəhənnəmə yesin. Sakin deyir özün soxu kimsə ağzına. Aa, mənim canım 110 olub. Vabşim, deməli bizi partlatmaq istəyirlər, biz də qoymamalıyıq. Əslində biz partladanlardanıq. Desən öl. Ayaq partladırıq onda. Nə öyle bacarmıram onu, necə eləyir? Mən onu bacarıram, asandır. Ama onu insan... Nə terör elədim, prosta soxursan, yavaş yavaş tərpəlsən. Neyi düzdür, başqa bir prosesi oxşuyur, düzdür, ama eyni. Neyi tərpədirsən? A düyməsini. Yavaş yavaş başlayırsan, möhkəmliyirsən. Yo yo, qətiyyən möhkəm salmırsan. Öyrənənə qədər möhkəm salmır. Öyrəşənə qədər möhkəm salmır. Onu da tər eləyirsən. Tərpiyi vururam da eynən. Yenə eyləncə tapdım. Futbol, futbol. Sağ da vura bilərəm təbii. Öldü, öldü. Aya. Oy. Bir bot ağa. Sən can kimi tapdın? Harada? Transdır bu. Deyil. Yox, come on, yox. Yox. Olmasın falan. Yox, yox, deyil. Burad deyil. Soruşma hardan bilirəm, deyil. Hardan bilirsən? Soruşma dedim. Bir dənə bax da gör mən nə öyrənmişəm. Bax gör nə öyrənmişəm. Bir dənə bax. Baxım, baxım. Ay, bax, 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 bax. Hə, usan tərpmə. Silahın durabilitlisin. Oy bla. Biz niyə güləliklər? Gülləsi qutardı, öldür. Yandırdım xiyarı. Gülləlemək, tapancasını verin bana. Mənim, o Murat mənimdir. Get götür bilet. Kim öldürsə, kim öldürsə onun da, gəlin pa bura çıx. Sıxa bilsək, qəşək olardı. Mən yox edim heç. Şo, silah mənimdir. İndi bizə verməyəcək. Bu oyunda ilk adamam ki, silah götürdüm mən. Nətər ora çıxdın sən vabşəyə? Blə, 184 vurur. Xarab olur o da. Yox, xarab olmur, güllə lazımdır prosta. Vermir, yox, vermir. Ağrıç xoşuma gələn bir şey. Demək ki, ondan da yenə vermir bizə. Yox, silah vermir bizə, qəşək. Vermir, uff, uff, uff. Skidu şova, ay bilə, ay bilə, bağışla, bağışla, bağışla. Alınmadı, neysə. Ona görə bilmirsən, vəziyyət nə yerdədir. Bunu da prosta döyük, götünə götünə təpik. Sigaret ola bilər. Öldür, o sigaretini mən almalıyam. Nirə, körpün üstə çıxmadı ya. Allah körpü mörpü bilmirəm, biz burada aşağıda rəisin əsgərinlə dalaşırıq. Of, başından nə deydi? Uy bilə, sigaretini bana ver. Ay, sağ ol babaş. Nə oldu ki, burad, neyədədim? Mənə sağaltın. Yəni, oyun nəli dedi. Xəbər olmadı heç özün. Ay, bilə, indi görürəm, hə, qaytar əli. Burad, öpürəm. Tapdı mənə buradadır, bura gəlin, bura gəlin. Sən krisalıq yox, yaxşı hərəkətlədir, səndən çıxmaz iş. Gəlin bura millət, gəlin yanıma. Qaytar onu, məndən çıxan şeydi o, bilsəydin. Öldüysə köpəkdə olan zizirlərdir. Amma səni gidib. Nə yaxşı dedin, hə? Deməsəni bilməyəcəydin. Yox, inansan bilməyəcəydim. Sən qədər tupoysan onda. Aa, partlayır o, çox pis sıraz partlayır. Elə istəyirəm partlasın, bəbəz. Amıq! Tez yasağa. Alınmır. Tez yasağa. Burada da var içeridə. Uy bla. Uy bla. Bu ne de? Karantindən sonraki adam oxşuyur. Amma ki yiyirlər. Mən də yiyirlər.
Yayılmayın. Mən o qədər mi datlıyam? Ha ha ha. Yox, heç gülməli idi. Zombi çıxırdı, qoymadım sənə. Aa, yaxşı, əsəbləşmə, əsəbləşmə. Ha, deyil, vabşam, nəsə tap, ölməsən zorsan. Babaş, bəs də orada yoğurtu sümürdü ney? Ala, nə olar ki videoda yemək yemeyin də, bilət, sonra sizi kəs, onu da kəsməli olam da, sizə görə bilət. Babaş, babaş, hansı yoğurtdu, onu da nə et olmasın? Nejni. Nejni, oh. Amma ki, bir dəfə vurmaq istəyirəm ona. Alab, gör tötündən. Qaçdım mən, qaçdım. Tötündən. 9 saniyə, 8 saniyə, 7 saniyə, 6 saniyə. Ə, nə qayrım mən səni? 4 saniyə, 3 saniyə, 2 saniyə. Mən də yıxdılar, ala. 0. Mənin saniyələrini. Yox, məncə eləmə, məncə eləmə. Qaç, qaç, qaç. Və bir poxa yaramadı. Ala, buna baxın, uçurdacam bunu. Gəl bura, uçurdum. Buna bax, buna bax. Oh, peysərindən qoydum. Amma gözü uçurtmaq istəyirəm. Uç, uç! Ala, mənim üstümə yox, mənim üstümə yox. Gözləmirdim bunu. İkincini də partlatacam, gözlə. Partlatdım işi. Necə? Boğuldum öldən. Qalx da yuxarı. Amma pox həmşə yuxarı çıxır, davay. Ölməyəsən sən. Pox suda batmır, brad. Aysel, pox suda batmır. Yoxda deməli, mən axıb. Brad, indi batmayan sənsən yəni. Niyə, niyə döyürsən dostumu, niyə döyürsən, niyə? Oy biləş, təpik vurdu, öldürdü mən, ay, gəl qaldır. Gəlin, mən də yoruldum, gəlin, gəlin, gəlin. Əslində çatdılar, yenə. Mənə silah lazım. Gəl, atın. Allah, çatıblar, sən öl. I fucking shit. Qaq, bir dənə molotov atıram bura. Qaç! Allah. Ups. Qardaşımsan. Qardaşımsan. Bilsən, səni döymək istəyirlər, Mən gəldim, sən deyim ki, səni döymək istəyirlər. Uy, bilə, silahı var, hələ indi başa düşürəm, O da deyir ki, get mənim üçün yaxşı bir iş görsə, onda... Amma bax, indi düz bunun arxasında, olar bunun peysərinə bir dənə şapalaq vururum, sonra da M4-ün əlini alalım, olar... Yox, olmayacaq, onu sonra eləyərik, gəlin. Biz niyə bu psixi vuru və inanmırıq o silahı? Biz o silahın daha çox xeyri var, nəyə ki bu səhər? Ala, dalba yoxdur, deyir sumqanın içində nə var, deyir sumqanın içində vurduq var idi. Bir hava, bana qatıq, deyir, heç də hava almaq istəyirəm. O surum ağzına hava al. Ay bilə, bağışda, ay bilə. Bağışda nədir? Zombidən niyə üzür istəyir? Gəl, ay müştəri. Ay, salaya alasam. Ay, bilə! Ay, qaldır məni, mən də öldürdüm. Nə deyirdin? Nə yəm? Sözümü geri aldım, bilə. Topal dalbayıl. Ay, pox, pox. Abi, mən qıs edir. Qıs edir, sən burada qıs edəm, bəl. İş orasınlar ki, mən qıs edəndə... Öldüm, Murat, öldüm. Cəhənnəm öl. Götürmək o deməkdir ki, deməli dünya hələ də fakta olmuyor. Amma sən ötürlədin onu, mən deyiləmək istəyirəm. Öyrənməm səndə, o skilldir. Amma ki, elədin, ney o sən? John Cena. And his name is John Cena! Hə, gözü qoy, qalxsın. Qalx, qalx. Düş aşağı. Gorzo. Of, of. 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 Nə pisdəydə. A, qıs da eləyir, fikir verir, mən qıs eləyir. Yaxındırsan o, şah vaxtı biz eləyir deyə, əl atırdıq, ora-bura. Şah vaxtı da bir-birimizə də belə, qıs eləyir deyə. Gəl bura, tez düyməni vur, gəlirlər bu zombilər. Danışır, bu danışmağa çalışır. Hə, salam, salamlar, salam. Yox, ermənindən də danışır. Valla, indi bir azdan sonra deyəcəklər ki, itlərə xüsusi icazə alın sistemdə.
Üstüsü şey mesaj 81.02. Yox, de itin markasını, itin götünü çək, başını çək, göndər falan gerə. icazə.net-ə şey eləsinlər, icazə versinlər.